Deməli biz bu gün Sürüydən, sürüydən. Norveçin bərk şəhəri paytaxtı Oslo şəhərindəyik. Bizim arxamızda parlamentin binasıdır. Bir neçə gündür Sürəddin Əkbər və Fuad Əliyevlə bir yerdə çoxlu görüşlər keçirmişik. Bu görüşlərdən başqa Azərbaycan barəsində şikayət qədər dərindən fikir mübadiləsi edirik. Və sözsüz hər üçümüz belə hesab edirik. Azərbaycanın gələcəyi ancaq Azərbaycanda baş verə biləcək demokratik proseslərdən keçir. Və bu demokratik proseslərin başında da seçkilər dayanır. Ən yaxlar seçkilər 2013-cü ilin prezident seçkiləridir və bu seçkilərin Azərbaycanda azad, sərbəst keçirilməsinə nail olmaq üçün çox qətiyyətli və qətiyyətli adımlar da atacaq. Mən Sürəddin bəy barəsində, Sürəddin müəllim barəsində də bir kəlmə söz demək istəyirəm. Sürəddin müəllimi mən 20 ilə yaxındır ki, tanıyıram. Çox fədakar, deməli, haqsızlığa qarşı mübarizə aparan bir şəxsiyyətdir. Onu həmişə mən böyük hörmətim və bu hörmət bizimlə davam edir. Mənə çoxlu təşriflər gəlibdir. Azərbaycan Açıq Cəmiyyət Partiyasının üzvləri tərəfindən, məclisin üzvləri tərəfindən və çox ehtimal ki, mən belə başa düşürəm ki, bu yaxınlarda Açıq Cəmiyyət Partiyasının rəhbərliyi yenidən kadr məsələsində baxacaq. Sürəddin müəllim də sözsüz ki, partiyanı işləməyə razılıq veribdir. Və mən bir başa düşürəm ki, bundan sonra da bizim əlaqələrimiz daha da möhkəmlənəcək, daha da yaxınlaşacaq və sözsüz ki, bir istiqamətdə işimizi quracaq, bir nöqtəyə öz hədəfimizi yönəldəcəyik və ümid edirəm ki, bunun nəticəsi də kifayət qədər təsirli olacaq və bunu Azərbaycan xalqı da yaxın vaxtlarda hiss edəcəkdir. Fuad müəllimi mən çoxdan tanıyıram. Onun atası ilə bir yerdə işləmişəm. Daha doğrusu, mənim qurğu rəisi təyin edib. Onun atası o vaxt direktor zavodudur. Ancaq ona görə yox. Ondan sonra da tanıyıram. Gənc yaşlarından tanıyıram Fuad Əliyevi. Fuad Əliyev istiqamətini, arzusunu, diləyini Azərbaycan xalqına bağlayan şəxslərdən biridir. Mən çox şadam ki, bir yerdəyik və sözsüz ki, bu birlik daha da genişlənəcək və öz nəticələrini verəcək. Mən çox şadam bu gün burada olmaqdan Rəsul bəy artıq qeyd edəmişdir. Rəsul bəy ilə Azərbaycandakı vəziyyət barədə geniş dərin təhlillərimiz, müzakirələrimiz olubdur. Bircə çıxış yolları aramışdır. Mən Rəsul bəyi qeyd elədiyi kimi uzun müddətdə tanıyıram. Və əsas bu qərarı qəbul eləməkdə bir məsələni mən xüsusi vurğulamaq istəyirəm ki, Rəsul bəylə yaxından tanış olduqca, onun fikirlərini dinlədikcə artıq bir daha əmin oldum ki, Azərbaycanda gerçək demokratik dəyişikliklər olması üçün, demokratiya dinc keçid üçün Rəsul bəylə xidmətlərini Azərbaycan xalqı istifadə eləməlidir. Azərbaycanda demokratiya yumşaq keçidə ehtiyac var. Rəsul bəy məhz elə siyasətçidir ki, Azərbaycanın həm hakim elitasını, həm də kontr elitanı barışdıra biləcək, birlik yarada biləcək, ağsaqqallıq edə biləcək bir liderdir. Və mən bir yerdə onunla işləmək haqqında bugün qəti qərar verdim.
ve milletimiz için şehirde uğurlu olsun deyirəm ve inanıram ki Məsud Bəyən liderliğiyle, Azərbaycan partiyası liderliğiyle ve eyni zamanda Azərbaycandakı bütün demokratik kuvvetlerin mobilizasiyasıyla bir yerde biz nəhayət Azərbaycanda demokratiyanın qalib gəlməsinə, ölkədə azad və ədalətli seçkilərin keçirilməsinə, o cümlədən də Rəsul bəyin vətəninə dönüb bu seçkilərdə iştirak etməsinə nail olacaq və bizim o böyük arzumuz Azərbaycanın azad, firavan, zəngin bir Norveç kimi Avropa ölkəsinə çevrilməsi bir gerçəklik olacaq. Sağ olun. Təşəkkür edirəm Rəsul bəyin vətəninə. Sağ olun. Sağ olun. Tabii. Size müvekkiller, hoşbaxt Azərbaycanın gələcəyi uğurlu mübarizə. Sağ olun.